Apreldə talış yüksəkliyi uğrunda gedən döyüşlərdə başından ağır qəlpə yarası alan Azərbaycan ordusunun tankçısı Razi Cavadov ötən gün müalicəsinin davam etdirilməsi üçün Türkiyəyə yola salınıb. Rembo ləqəbli tankçımız Gülhanı hospitalına apardı. Xatırladaq ki, aprel döyüşlərində başından ağır yaralanan Razi Cavadov 40 gündən çox koma vəziyyətində olub. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.